Vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Qəbələnin Nohurqışlaq kəndində 25-30 sot aralığında torpaq sahəsi satışa çıxıb. Gördüyünüz kimi torpaq sahəsində iri meyvə ağacları, fındıq ağacı, şabalıd qoz, yəni hər növ ağaclar mövcuddur. Birbaşa dağ mənzərəsidir. Qarşısı birbaşa dağa baxır, gördüyünüz kimi. Bütün kommunal xəttləri var, qazı, suyu, işığı, interneti. Bütün kommunal xəttlərlə təchiz olunmuşdur. Qiymət yerinə görə çox münasibdir. Yəni təcili satıldığına görə münasib satılır. Tikinti təyinatlı bir yerdir. Sənədləri qaydasındadır. Yəni burada A-frame tipli evlər tikərək asan şəkildə kirayə verə bilərsiniz. Yəni demək olar biznes üçün əlverişli yerdir. Kim istəsə aşağıda nömrə qeyd eləyəcəm. Nömrə ilə əlaqə saxlaya bilərsiniz. Daha ətraflı məlumatı orada verərik sizə.